وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Şeyh, bazı kardeşler məhzərlə gedirlər. Hansı bir sələfə alimlərin də İmam Şafii, İmam Malik, İmam Hanif. Kardeşlerimiz onlar deyəndə ki, yəni biz məhzərlə səhih gələnləri götürürük. Yəni, Quran sünnədə bizdə əsas. Onlar bizə deyir ki, siz məhzəbi inkar edirsiniz. Kardeşlerle biraz mübahisə düşürük aralarında. Deyim, kardeş, biz inkar eləmirik. Quran sünnə, əgər orada tapa bilmiriksə, sonra məhzəbə baş vurur. Onların məhzəblərin içində hansı Quran sünnəyə dəlillə daha yaxın onu götürür. Yəni, belə kardeşler, o məhzəblə kör-körana gedən kardeşlere nəsiyyət, ya bu barədə mübahisə düşəndə necə etməlidir? Bunlar nə? Bilirsiniz, belə baxanda, ümumiyyətlə, məhzəb məsələsi, məhzəblə, məsələn, sıravı cəmaat məhzəb elə deyir ki, mən şafiyyəm. Amma onun danışanda şafiyyə, şafiyyə barədə heç nə bilmir. Məhzəb o sonradan yaranan mədrəsə, məktəblərdir. Məktəblər və məhzəblər çox idi. Sadəcə dördü qalıb. Təbii ki, tutub birin getmək, əslində, tutub birin getmək, özə indiki zamanda ehtiyac yoxdur ona. Məhzəb olsa ehtiyac yoxdur. Deyir ki, olsa hamısı dəlillər aydındır. Onsuz da sən alimlərdən soruşursan. Alim də səni ən məhzəblərin içində ən düzgün rəyi yönəldir. Çünki, məsələn, biz təbii ki, istəyirik hər bir məsələdə ən hansı səhih də onu eləyir. Lakin sual çıxır ki, bir dənə məhzəb, bütün ibadəti məsələn, hamısın nə deyib, hamısı səhihdir? Yox, elə məhzəb yoxdur. Elə məhzəb yoxdur ki, hər şey orada səhih olsun. Hər məhzəbin qüsurları var, nöqsanları var, zəif olan fikirlər var orada. Bu bir, hələ bu bir tərəfdən. İkinci tərəfdən, biraz... yəni, xüsusən sıravı adamlar bunu tutanda məhzəblər, məsələn, elə hənəfilə var, heç bilmirlər Şafii kimdir. Və ya Həmbəli, və ya məsələn Maliki. Hətta onlardan fikir gəlsələr, götürmürlər. Olmaz elə. Onlar da bizim alimdir. İmam Şafii də, İmam Əhməd də, İmam Malik də, Abu Hanifə də, Uzai də, Leysi də, Cəfri Sadiq də və s. Baqir də və s. Hamısı onlar bizim əhlüsünə və cəmaq alimlərdir. Biz onlara baxırıq. Məsələn, bizdə Mədinədə necə idi? Məsələn, fiqh dərsidir. Gəlir müəllif, müəllim gəlir, yazır hə, bir gün fiqhdə hansısa məsələdir. Məsələn, dastımazda, məsələn, əllər yumaq, ayaqlar yumaq, məsələn. Ən birinci məhzəblərdən başlayırdıq. İmam Şafii belə deyib, İmam Əhməd belə deyib, İmam Malik belə deyib. Əbu Hanifə, rahiməhumullah, belə deyib, sonra dəlillərinə baxırdıq onların, araşdırırdıq dəlillərin. Görək, İmam Şafii nə deyib, belə deyib, hansı əsasa, baxırdıq əsasa. Sonra Əbu Hanifənin, Malikin, Əhmədin, elə var idi, əsaslar gətirmişdilər, zəif idi, götürmürdü. Elə məsələ var ki, Əbu Hanifə səhih deyib, götürürdü Əbu Hanifəni. Onsa sən gedəndə dörd məhzəbdən demək olar ki, qırağa çıxmırsan. Məhzəbçilərin problemləri çoxdur. Məsələn, məhzəb görürsən, onlar elə fikirləşirlər ki, sən Əbu Hanifə, məsələn, Hənəfi, Əbu Hanifənin sözünü götürməsin, deməli sən düzgün deyil bu, bu səhv mövqeyidir və s. Əgər Əbu Hanifənin sözü Peyğəmbər sallallahu aleyhi ve sellem sözünə düz gəlmir. Və kifayət qədər Əbu Hanifə rahimehullahın fətvaları var, Peyğəmbər sallallahu aleyhi ve sellem belə deyib, Əbu Hanifə belə deyib. Lakin Əbu Hanifə hörmətimiz var ha. Mən misal gətirəm Əbu Hanifə və ya Şafi. Hansını götürək? Peyğəmbər sallallahu aleyhi ve sellem səhədisdə belə deyib, İmam Şafi əks deyib. Hansını götürək? Yaxşı. O məhzəbçiyə deyinən sən. Hansını götürək? Məhzəbçi deyicək Şafini götürək. Acib, qarib. Olmaz belə, bu düzgün deyil. Bu cür məhzəb ilə gedmək düzgün deyil. Hələ mən danışmıram ədavətlərin, bir-birlərinə tənə.
Ona görə bu məhzəb, ümumiyyətlə məhzəb mövzusu bağlayın. Elhamdülillah bu saat kitablar var, bu saat alimlərimiz var, elhamdülillah. Baxırıq, tələbələr var, hansı ki oxuyub tapa bilirlər hansı zəif, hansı səhiyyidə ehtiyac yoxdur məhzəbə. Özellikle tarixdə məhzəblər qırıblar bir-birlərin. Xüsusən də Şafiilər, Hənəfilər. Şafiilər, İran Şafiinə Hənəfi idi, bizim də Şafi Hənəfilərdir. Sonra sadəcə 16-cı əsrdə müəyyən bir hissəsin qılıncla kimlər sadiqlər qəbul etmədilər, onları öldürdülər. Kimlər indi sağ qalmaq üçün döndülər, döndülər o vaxtı. Sonra gəldilər burada da biraz qırdılar cəmaatı. İndi kim dağlara çəkildi, qaldılar. Kim aranda qaldı, məcburi döndərdilər onları. Yoxsa İran, Azərbaycan, Hənəfi və Şafi məhzəbi idi. Hamısı. Və aralarında ədavət var idi. Şafiilər Hənəfilərə qız vermirdilər. Hənəfilər Şafiilərə qız vermirdilər. Deyirdilər, elə bir əhli kitabı versən. Nə qədər misallar var belə onların sözləri. Məhzəbçilikdə fanat olmaq düzgün deyil, yəni həddaşmaq. Bəli, bəs də bu qədər. Allah sizə bərəkət versin. Bu, bəzi qardaşlarımız var, onlar Hənəfi məhzəbinə getməklərini deyirlər. Amma onların elə bir ki, onları yönəldən adamları baxsan ki, bu Səid Nurçudur, nə bilim, Süleymançıdır, bəzi məhzəblərdən kənara çıxıblar, o kitabları onlara təqib. Yəni, məhzəbin problemlərindən də biri nədədir, qardaşlar? Bunlar məhzəb deyəndə fikri nəzərdə tuturlar, usulu. Çünki əslində usulla, fikrlə məhzəb var. Amma bunlar əqidəni o imamlardan götürmürlər. Bu da problemlərdəndir. Məsələn, Əbu Hanifə, Şafi, Malik, Əhməd, bunlar sələf olub. Bunlar Quran sünnənə gedən alimlər olub. Sadəcə, bəli, iştihad əhli olublar. Hansı bir məsələdə müvəffəq olublar, düz deyiblər. Hansısa bir məsələdə müvəffəq olmayıblar, səhv deyiblər. Lakin ola haqqı istəyib. Özləri də ediblər ki, hansı hədis səhidi bilir ki, o bizim məzhəbdir. Problem budur ki, qardaşlar, yəni, sualın əvvəli nə idi? Çox uzaqlaşdım. Yəni, onlar... Deyirlər biz, məsələn, Əbu Hanifə və ya Malik və ya Əhməd və Şafi. Bunlar ki, əqidə onlardan götürmürlər. Əqidəni gəlib batırıb başqasından götürürlər. Deyirsiniz ki, biz əgər bu məhzəbdən gəlir, əqidəni də onun alimdən götürün də. Ona görə, məsələn, görürsən ki, məhzəblə gedən 4-5 yerə bölünüb. Deyirsən, məhzəb, deyir, məhzəbdə Hənəfiyəm. Əqidədə maturidiyəm, mənhəcdə ixvanam, təriqətdə sufiyəm, təriqətində Naqşibandit, məsələn, Naqşibəndi, Şaziliyyə, nə bilim, Nurçiyyə, Navrisiyyə və s. o təriqətindəyəm. 5 dənə yeri bölündə, ələm, ola bilsin, ələm yenə gəlir. Bu nə məhzəbdir? Sən əgər məhzəblə gəlirsən, bir dənə olmalısan. Deyir, məhzəblə fikri Şafidən götürürəm, əqidəni Maturididən, Əşaridən. Səhvdir, səhv. Aydındır, qardaşlar.